Boş evin qiymətinə içi dolu həyət ev əldə eləmək istəyirsinizsə, bu təqdimatımızı mütləq sona qədər izləməlisiniz. Demək olar ki, tam hazır gir yaşadır. Sənədimiz evində, torpağında kupçasıdır. Mərkəzi kanalizasiyasına qədər hamısı var. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Yoldan 150-200 metr məsafəsi var. 2 sot torpaq sahəsində yerdən 8-9 daş kürsüdə tikilib. Evin həyəti tamet daşlarından döşənilib. Həyətinə də maşın rahatlıqla daxil ola bilər. Padvala girişi var. Evin çardağına girişi var. Ön hissəsi balkon kimi saxlanılıb və mətbəxdən də evin balkon hissəsinə çıxış etmək mümkündür. Keçək yavaş-yavaş evin daxilində sizi tanış eləyim. Evimiz dəhliz sistemlidir, 3 otaqdan ibarətdir. Ümumi sahəsi də 100 kvadratdan çoxdur. Həyətimizin yarı hissəsi naveslə bağlanıb. Qazı, suyu, işığı daimidir. Sayğaçlarının hər biri qoyulub. Bura evin dəhliz hissəsidir. Dəhlizə daxil olduqda solda gəlir mətbəximiz. Evin 150 metr məsafəliyindən 217 saylı marşrut xətti keçir. Birbaşa Koroğlu metrosuna işləyir. Az öncə içi dolu qeyd elədim. Evin daxilində hamam aksesuarı, kombinin radiatorları və kombinin aparatına qədər hamısı qoyulub. Sənədləri də ipotekaya da yararlıdır. Həm evin kupçasıdır, həm də torpağın. Evimizin qiyməti 98 min manatdan satışa çıxır. İnşallah ki, real müştərilərimiz olsa, qiymətdə də gözəl bir endirim olacaq ev sahibi tərəfindən. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evlərlə bağlı nə sualınız olsa, zəng edərək məlumat ala bilərsiniz. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Bu da sonuncu qonaq otağı. Hər tərəfi qoşadaşdır, betonludur, kəmərlidir. Hər şəraiti olan evdir. Göz haqqınızı halal edin.